Hörmətli dostlar, hörmətli həmkarlar, hörmətli xanımlar və cənablar. Mən burada kifayət qədər çox həmkarları, dostları görürəm. Mən burada gənclərin ən böyük dostu, hörmətli Elmar müəllimi görürəm. Mən ilk növbədə sizləri Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi adından və Dövlət Məşğul Agentliyi adından ən səmimi hisslərimlə salamlayıram. Cabir bəy artıq vurğuladı ki, bu MİRF-in 6-cı forumudur. Mən yadıma gəlir ki, əvvəllər mən bu forumda özəl sektorun nümayəndəsi olaraq da iştirak etmişəm. Amma tale elə gətirdi ki, son bir neçə ildə mən dövlət nümayəndəsi olaraq bu tədbirlərdə iştirak edirəm. Mən qeyd eləmək istəyirəm ki, bu forumların əhəmiyyəti kifayət qədər çoxdur. Bənzər tədbirlərin, bənzər seminarların ümumi sahənin inkişafında, ümumi ixtisaslaşmış sahələrin inkişafında kifayət qədər rolu böyükdür. Çünki bugün həm cəmiyyətin, həm real sektorun, həm dövlətin ünsiyyətə çox ciddi ehtiyacı var. Və arzu olunan odur ki, bütün tədbirlər, bütün forumlar, tək forma baxımından deyil, həm də məzmun baxımından çox dəyərli olsun, vacib olsun və biz bu forumlarda tək nəticələri deyil, nəticəni yaradan səbəblərin aradan qaldırılmasını düşünək, aradan qaldıraq və daha yaxşı gələcəyə addım ataq. Mən qısa olaraq son illərdə əmək bazarı sahəsində və sosial müdafiə sahəsində aparılan islahatlarla bağlı qısa məlumat vermək istəyirəm. Son 5 ildə bilirsiniz ki, bu istiqamətdə çox ciddi islahatlar həyata keçirildi. Ölkə rəhbərinin tapşırığı ilə 4 geniş islahat zərfi icra edildi və bu islahatların əsas 3 istiqaməti var idi. Birinci istiqamət əhalinin gəlirlərinin artırılması idi. İkinci istiqamət əlbəttə ki, əhaliyə göstərilən xidmətlərin keyfiyyətinin artırılması idi. Üçüncü də elektronlaşma və rəqəmsallaşma səviyyəsinin artırılmasıdır. Birinci istiqamət üzrə qeyd olunan böyük islahat zərflərinin və digər tədbirlərin nəticəsində 4 milyondan çox insan çox ciddi şəkildə bu islahatlardan faydalandı və əlavə 7 milyarddan artıq vəsait bu istiqamətə sərf olundu. Nəticə etibarı ilə son 5 il ərzində biz ölkədə əmək müqavilələrinin sayını 450 mindən çox artırmağa nail olduq. Orta əmək haqqı 60%-dən çox artdı. Median əmək haqqı 2.1 dəfədən çox artdı. Minimum əmək haqqı 2.7 dəfədən çox artdı. Ölkənin ümumi əmək haqqı fondu 2.5 dəfədən çox artdı. Ölkənin əmək haqqı fondunun ümumdaxili məhsuldakı xüsusi çəkisi əhəmiyyətli dərəcədə artırıldı. Və bu islahatların əsas iki hədəfi var idi. Əlbəttə ki, birinci hədəf əhalinin gəlirlərinin artırılması, əhalinin rifah halının artırılması idi ki, burada dövlətin əsas ali məqsədlərindən biri rifahın bərabər bölünməsi prinsipinin tətbiqi idi. İkinci istiqamət isə əlbəttə ki, əhalinin gəlirlərinin artırılması məqsədi nəticəsində onların alıcılıq qabiliyyətinin artırılması, bunun nəticəsində ölkədə istehlakın artması, bunun nəticəsində ölkədə sizlərin göstərdiyi xidmət və məhsulların təklifinin artması və iqtisadi inkişaf. İkinci istiqamət xidmət keyfiyyətinin artırılmasında bilirsiniz ki, son illərdə birinci vitse-prezidentimizin təşəbbüsü ilə yaradılan dost şəbəkəsi çox geniş şəkildə yayıldı və bugün Bakı və Abşeron üzrə bütün əmək, məşğulluq və sosial xidmətlər üzrə bütün məsələlər dost agentliklərində ən yüksək səviyyəsində göstərilir, təmsil olunur. Üçüncü istiqamətimiz rəqəmsallaşmadır ki, bunun üzərində biz son illərdə çox ciddi şəkildə dayanmışıq və bu illər ərzində vakansiya bankı elektronlaşdırıldı, işə düzəltmələrin göndərişləri elektronlaşdırıldı, əmək və məşğulluq alt sistemi yaradıldı,
əmək müqavilələrinin elektron formada tərtib olunması formatı təsis edildi. Ona yaxın digər elektron sistemlər, bunların arasında qeyri-formal məşğulluğun informasiya ehtiyatı, məşğulluq xəritəsi, məşğul şəxslərin reyestri, elektron CV yaradılması imkanı və digər layihələr ya həyata keçirildi, ya da ki, başlanılmasına start verildi. Və əlbəttə ki, bu elektronlaşma çərçivəsində son illərdə bu istiqamətdə olan mən rəqəmləri səsləndirmək istəyirəm ki, bizim nazirlik tərəfindən göstərilən xidmətlərdə tək elektron arayışlardan 3 milyondan artıq istifadə olmuşdur. Bizim elektron xidmətlərə 63 milyondan çox müraciət olmuşdur. Yaradılmış olan e-sosial portalından 68 milyon dəfə istifadə olunmuşdur və ümumilikdə əhali və dövlət qurumları tərəfindən Nazirliyin göstərdiyi elektron xidmətlərə 534 milyon dəfə müraciət olunmuşdur. Bu çox böyük rəqəmlərdir və əlbəttə ki, bu islahatlar əmək bazarı və məşğulluq sahəsindən də yan keçmədi. Bu illər ərzində dövlət başçısının xüsusi tapşırığı ilə Dövlət Məşğul Agentliyi yenidən təsis edildi və bu andan etibarən agentliyin hədəfləri, dəyərləri, fəaliyyət prinsipləri təsdiq edildi. 5 illik strateji inkişaf planı təsdiq edildi. Bu strateji planın inkişafı ilə bağlı 124 əməliyyat planı təsdiq edildi. Agentliyin fəaliyyəti tam beynəlxalq korporativ idarə etmə standartlarına uyğunlaşdırıldı. Agentliyin maliyyə fəaliyyətinə nəzarət mərkəzləşdirildi. Agentliyin bütün aktiv siyasətlərin təyinatı fəaliyyəti mərkəzləşdirildi. Agentliyi ilk dəfə beynəlxalq maliyyə və mühasibatlıq standartları üzrə beynəlxalq audit həyata keçirildi. İsveçrənin nüfuzlu qurumu tərəfindən agentliyin antikorrupsiya fəaliyyəti akreditasiya edildi. Agentliyin 250-dən çox istiqamətdə göstərdiyi xidmətlərin biznes proseslərinin optimallaşdırılması və yazılmasından bağlı proseslərə start verildi. Amma bu addımlarla bərabər biz başa düşürük ki, əmək bazarında çox ciddi çağırışlar var və gələcəkdə bu çağırışlar daha da artacaqdır. Cabir bəy bir neçə önəmli məlumatları verdi, amma bu məlumatların içərisində önəmli olan odur ki, bugün real sektorun effektivliyin və səmərəlliyin artırılması ilə dövlətin məşğulluğunun artırılması tərs mütənasib təşkil edir. Bu o deməkdir ki, effektivlik və səmərəlliyi artanda məşğulluq azalır. Elektronlaşma, rəqəmsallaşma artanda insana ehtiyac azalır. Və bu o deməkdir ki, biz növbəti dövrdə dövlət və özəl sektor arasındakı bu tərs mütənasibliyi aradan qaldırmalıyıq. Amma bu, bilirsiniz ki, mümkün deyil. Bu da bizim ən böyük çağırışlarımızdan biridir. Əmək bazarının ümumi çağırışları bazarın qloballaşmasıdır. Əgər əvvəllər biz əməkdaşların bir şirkətdən digər şirkətə keçməməsi üçün çalışırdıqsa, bugün əməkdaşların bir ölkədən digər ölkəyə getməməsi üzrə çalışırıq. Bugün Avropanın bir çox dövlətlərində işçi qüvvəsinin 30-40, bəzi hallarda 50% ölkə hüdudlarından kənarda fəaliyyət göstərir. Bunlar ən böyük çağırışlardır. Əlbəttə, müsbət tərəflər də var, amma mənfi tərəfləri inkişaf etməkdə inkişaf etmiş ölkələr üçün ciddi kadr qıtlığının yaranmasıdır. Bugün Azərbaycanda heç kimə sir deyil ki, kifayət qədər çox ənənəvi peşələrə sahib iş axtaranlar var. Digər bir tərəfdən isə kifayət qədər çox müasir, innovativ mütəxəssislərə ehtiyac var. Qarşıda duran hədəflərdən biri bu uyğunsuzluq aradan qaldırılmasıdır. Və bunun kimi kifayət qədər çox hədəf və problemlərimiz var. Bunun aradan qaldırılması üçün biz nələr eləməliyik? Biz sizlərlə səylərimizi birləşdirməliyik. Biz ölkənin insan resursları bloku ilə bu proseslərin həllində bir nöqtədən çıxış eləməliyik. Kadrların seçiminə ciddi önəm verməliyik. Şirkət daxilində kadrların inkişafına ciddi önəm verməliyik.
şirkət kənarında ümumilikdə cəmiyyətin təhsil səviyyəsinin, peşə kvalifikasiya səviyyəsinin artırılmasına önəm verməliyik. Rəqəmsallaşma, elektronlaşma transformasiyasına birlikdə dəstək verməliyik. Və bu istiqamətdə bizlərlə sıx əməkdaşlığı biz sizlərdən gözləyirik. Bu istiqamətdə biz sizdən konstruktiv oponentliyi gözləməkdəyik. Çünki bu proseslərin həlli deyildiyi qədər asan deyil. Və bu proseslərin həlli növbəti dövrlər gəldikcə daha da çətinləşəcəkdir. Növbəti dövrdə əmək tutumlu sahələrin elektronlaşması ilə, rəqəmsallaşması ilə bu proseslər daha da dərinləşəcəkdir. Ona görə bizim sizlərdən istəyimiz, arzumuz bu proseslərdə bizim yanımızda olmağınızdır, bu proseslərə dəstək verməyinizdir, bizim yaratdığımız imkanlardan, dəstək mexanizmlərindən maksimum istifadə etməkdir və qeyd olunduğu kimi daha çox ünsiyyət və daha çox kommunikasiyanın vasitəsi ilə bu prosesləri azalda bilməsək də, aradan qaldıra bilməsək də minimuma endirməkdir. Yekunda mən forumun işinə bir daha uğurlar arzu edirəm və bu bənzər forumların nəticələrinin daha davamlı, daha dayanıqlı olması üçün gəlinən nəticələrin, tapılan reseptlərin tövsiyə sənədi formatında hazırlanması və maraqlı tərəflərə çatdırılmasını bir daha önəmli hesab edirəm. Uğurlar arzu edirəm. Sağ olun.